Birer hem xudadır, olar hem xuda. Erkek iğləməsin, dəvlət getsə həm. Heç kimsə bulmasın, baxtıdan cüda. Erkek iğləməsin, amət getsə həm. Birgəndə şükür kıl, algəndə səvir. Şaşılıb özünə qazməgin qabır. Yigitçilik dərsin ütməzdən axı. Erkək yığlanmasın, faqatsın səhəm. Başı gət şükəndə nagah qarakülüm. Yolu da uçrəsə bir dostu satqın. Ey hayat ikməyin heç kaçan qəddin. Erkək yığlanmasın, səvlət çitsəm. Yəngilər.uz təqdim etədi. Var cayda bilin, dost var, düşmən var. Pul var cayda bilin, miras var, yalan var. Pul var cayda bilin, nəfs var, şeytan var. Erkək iqləməsin, dost həm, birsə həm. Baylik ədəşmaqlik üçün mü əytin? Baylik hatta bəxtdən üstün mü əytin? Baylik bu həyat kə məzmun mü əytin? Erkək iqləməsin, qıybət bulsa həmin.